şimdi bunlara hiç ne almak olmaz. Nece nece zalimler, ne kadar mezlumların kanını yere töküp ki bu kağızlara sahip olsun. Seyid Azim'in cibi hemşe bunlara hasretliydi. Eğer bu eski nazın biri onda olsaydı, poçt xərcini ödeyerdi, çarın ona layık bildiği Zausirci medalını alardı. Eğer bunların hamısı onda olsaydı, belki varlıları tariflemezdi. Bismillahirrahmanirrahim ve bihi nesta'in. Seyyid hakkında danışmak çok məsuliyyətli bir işdir. Çünkü hacıdır, seyyiddir, şairdir, yazıcıdır, irfan əhlidir. Bütün hayatını xalqın rifahı naminə, İslamın tərəqqi naminə həsr eləmişdi. Hətta qolu zorlulardan qorxmamış, haq sözün həmişə demiş və onu həyatında tədbiq eləmişdi. Allah Teala ruhun şad eləsin, cəddinin duası bütün əhli imanın üzərində olsun. Seyid Əzim son saatlarını bu məsciddə keçirib, burada da qətlə yetirilib. Hacı Seyid Əzim Şirvani 1888-ci ilin may ayının 20-sində haq dünyasına qovuşdu. Mən ol muri zəifəm ki, əlim yetməz Süleymanə, qalıb bu vadi möhnət fəzadə, paymal oldum beytini, bəlkə də axırıncı dəfə deyib göylərə qalxdı. Müfti cismani ile sanma benim ölmeğimi, Seyda ölmene, alemde sesim var benim. Seyid Əzimə yuxarıdan aşağı baxan
imkanlı adamların qəbirləri üzərindən adları belə pozulmuşdur. Zamanın amansız küləkləri o cəh-cəlaldan əsər əlamət qoymuyor. Onlar yalnız Seyid Əzimin şeirlərində xatırlanıb. Seyid Əzim Şirvani divan ədəbiyyatının ən görkəmli nümayəndələrindən biri kimi Füzulidən sonra qəzəl janrının ən böyük sənətkarı və ümumiyyətlə Azərbaycan şeirinin ən görkəmli nümayəndələrindən biri kimi ədəbiyyat tariximizdə əbədi olaraq qalacaq. Damən səhraya məni Çəkmə ey dulos bugün damən səhraya məni Yoxdur olma, aparma ya bu tamaşaya məni Oldum aşıqdə pərilər Sərin geysusundan Oldum aşıqdə pərilər Sərin geysusundan Ey, nə deyim madəmə ki Gətdi bu dünyaya mənim